Əziz dostlar və izləyicilər, Kamili Vətəndaşların Hüquqi Maarifləndirilməsi İctimai Birliyinin Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin layihəsi əsasında həyata keçirdiyi Azərbaycanda birgə yaşayış asaylı xalqlarının sosial-mədəni dəyərlərinin təbliği istiqamətində tədbirlərin təşkili ilə bağlı Azərbaycanda birgə yaşayış adlı növbəti videoya müsahibəyə baxırsınız. Bu dəfə biz saxurları müzakirə edəcəyik. Azərbaycanda yaşayan saxurlarla bağlı, onların sosial mədəni inkişafı ilə bağlı söhbət açacaq. Qonaqlarımız coğrafiya üzrə fəlsəfə doktoru Cuma Məmmədov və saxur icmasından Qüdrət Əhmədovdur. Xoş gəlmisiniz. Çox sağ olun. Cuma Məmm, sizdən başlayaq, çünki sizin bu sahədə kifayət qədər araşdırmalarınız və kitablarınız var, həm saxur, həm Azərbaycan dilində. Mənim üçün çox maraqlıdır və ümid edirəm ki, tamaşaçılarım üçün də maraqlı olar. Hazırda saxurlar Azərbaycanın hansı bölgəsində daha çox kompakt yaşayırlar? Çox sağ olun sualınıza görə. Əlbəttə, saxurlar Azərbaycanın Zaqatalı və əsasən Qax rayonlarında sıx kompakt halda yaşayırlar. Onların kompakt yaşadığı kəndlər, böyük kəndlərdən Sivagil kəndi, Gözboraq kəndi, Mamruq kəndi, Kələl kəndi və digər kəndlər hesab olunur. Onların arasında eyni zamanda çaxurlar təkcə kompakt yox, eyni zamanda qarışıq halda da yaşayırlar. Məsələn, Muxaq kəndində qarışıq halda yaşayırlar, sonra Tala kəndində belə qarışıq halda yaşayırlar. Zaqatalan özündə isə o dövrdə Qagarin küçəsi adlanan o küçə demək olar ki, tam saxurların yaşadığı küçədir. Bununla Qax rayonunda isə Zaqatalıdan fərqli olaraq Qum kəndində, Ləkit kəndində, Kötüklü kəndində, Qaxın özündə və s. kəndlərdə saxurlar belə yaşayırlar. O ki, qaldı, icazə versəniz, mən Dağıstan barəsində qeyd etmək istərdim. Yəni, indi biz bildiyimizə görə həm qonşu Rusiya Federasiyasının ərazisində, xüsusən də Dağıstanda da saxurlar yaşayır, əlbəttə deyə bilərsiniz. Samurçay hövzəsində Samurun orta axınından ta onun mənbəyinə kimi olan bütün kəndlər saxur kəndlərdir. Xüsusən birinci saxurun özü, Mişleş, ondan sonra Cınıq kəndi, Addal kəndi və s. kəndləri mən misal göstərə bilərəm. Çaxur kəndi, olan Çax adlan və Cəx, bu kəndin binövrəsi bizim eramızdan əvvəl 80-ci ildə qoyulmuşdu kəndin binövrəsi. Bu kəndin ən maraqlı cəhətlərindən biri odur ki, burada ilk müsəlman məkidi də məhz bu kənddə tikilmişdi. Mədrəsədə bu məktəbdə vardı. İndi bilmirəm, da məlumatım yoxdur, davam edir ya yox. Yəni, bu kimi bizim çaxurların məşğunlaşdığı əraziləri qeyd etmək istərdim. Dağıstan tərəfdəki saxurların o qeyd elədiyiniz tarixi ilə bağlı, Azərbaycandakı saxurların tarixi ilə bağlı, yəni Azərbaycanda məşğunlaşması dövrü ilə bağlı, sizdə hər hansı bir informasiya varmı ümumiyyətlə? Mən təxminən belə bir məlumat verirlərim. 1962-ci Azərbaycan atlası çıxıbdır. Qədim xəritələr seriyası orada var. Qədim 16-cı əsrdə Dağıstanın sərhədini orada göstərirlər. Dağıstanla Azərbaycanın sərhədini göstərirlər. Yəni, o dövrə 1555-ci il Səfəvi dövlətlər vaxtında sərhəd göstərirlər. Yaxşı olardı ki, maraqlanan tamaşaçılar o xəritəyə baxsalar, onun əsasında Qüdrət bəy, sizlə söhbət edək. Siz həm də saxurların daha kompakt, ən çox yaşadığı kəndlərdən birinin sakinisiniz, o kənddə böyümüsünüz, o kənddə yaşamışsınız. Saxurların həmin kənddə adət-ənənələri, müasir dövrdə keçmişdən gələn ənənələr, saxur ənənələri, saxur mədəniyyəti qorunub saxlanılırmı? Təşəkkür edirəm. Əlbəttə ki, saxlanılır. İndi saxurlar demək olar ki, ən çox yaşadığı sırf 6000-ə yaxın, deməli, mənim Çubagil kəndində anadan olmuşam. Hamısı, yəni, necə deyim sizə, adət ənənələrimizi bəli qoruyuruq.
necə lazımdır. Yəni təhsildə də ki, biz 4-cü sinifə kimi ibtidai təhsildə çaxur dili tədris olunur Suvagil kəndində. Toy adətləriniz, saxurların yas adətləriniz, bayram adətləriniz, yəni məxsusi saxurlara aid olan adət ənənələr. Bu gün baxın sizin ən böyük saxurların yaşadığı ən böyük kənddənsiniz siz. Orada yaşadılır mı? Adət ənənələr. Bəli, adət ənənələr yaşadılır. Düz lazımdır. Bəli. Hər şey necə düz deyil, bəzi köhnə ata-babadan qalan bəzi adət ənənələr o indi yoxdur, ancaq yenə vardır. Onlar onsuz da digər xalqlarda deyil, Azərbaycanlarda da biz təsadüf eləyirik ki, bəzi ənənələr var ki, müasirləşir və demək olar ki, sıradan çıxır. Cümə müəllim, siz saxurlarla bağlı bir neçə kitabın müəllifisiniz, məqalələrin müəllifisiniz. Bax, bu kitablarda, bu məqalələrdə daha çox saxurların nələrinə diqqət eləmişsiniz? Folkloruna mı, mətbəxinə mi, əlifbasına mı? Mən o kitablardan biri Saxurlar adında belə bir kitab yazmışam. Bu kitabın özündə əvvəlcə struktur baxımından yanaşanda birinci saxurların məskunlaşmasını vermişəm. Sonra saxurların mədəniyyətlərindən söhbət gedir, toy mərasimlərindən söhbət gedir. Sonra bayram mərasimlərindən, hətta yas mərasiminə kimi mən orada qeydim, bununla yanaşım. Burada həm atalar sözlərindən, şeirlərdən, hekayələr, mahnılardan nə mümkündürsə bunları mən bu kitablarda göstərmişəm. Bir növ, mənim bu yazdığım kitab az sayılı xalqlar üçün, təbliği üçün, multikulturalizm sahəsində şablon rolunu oynaya bilər. Yəni, birinci, nədən başlamaq lazımdır və harada qutarmaq lazımdır. Əlbəttə, son dövrdə multikulturalizmdən danışanda əsasən bir neçə xalqı daha qabarıq göstərirlər. Mənə belə gəlir ki, o xalqlardansa Azərbaycan Respublikada yaşayan o milli azlıqları göstərmədə, çünki onlar artıq tanınmış xalq. Məsələn, ruslar. Və və digərləri də var bunların arasında. Onlar tanınıblar. Onlara ehtiyac yoxdur. Amma çaxurların tanınması, buduqların tanınması, ləzgilərin tanınması, talışların tanınması və digər tanımadığım xırda xalqların tanınmasına böyük ehtiyac. Çünki bu ayrı-ayrı çiçəklərdir Azərbaycanda yaşayan. Şəxsən belə deyək də arı özü bal yığanda da bir çiçəyin balından istifadə etmir. Bəli, o min cür çiçəyə qonur ki, onun sayısı ən gözəl bal olur. Məsələn, yaz balını əvəz edəsi digər ballar yoxdur. Kim nə cür danışsa da, həm bioloji baxımdan mən deyirəm, təbiidir ki, bu daha gözəldir. O ki, qaldı Azərbaycan milli mədəniyyətinin zənginləşməsində də bunların böyük. Hərə bir formada çıxış eləyəndə baxanlar da çox maraqla baxırlar ona. Görəsən, bu necə oldu? Xüsusilə qeyd etmək istərdim. Bayaq bir bu burada bu xanım ki var, bu xanımı göstərim. Bu xanım Amerika Birləşmiş Ştatlarında yaşayır. Saxur dilində müdafiə edir bu qadın. Və qeyd etdi ki, kino çəkmişəm saxurlara dair. Ən çox tamaşaçı saxur o filmə dair olub baxıbdı orada. Qadın özü gəlmişdi bu dəfələrlə. Siz qeyd elədiniz ki, bax o göstərdiyiniz kitabda daha çox saxurların məskunlaşması, adət-ənənələri, folkloru. Bax bu kimi nümunələr, folklor nümunələri yaşada bilirsinizmi hazırki dövrdə? Hələ ki mümkün deyil demək olar ki. Mümkündür, çətinliyimiz var. Çünki bizim mədəniyyət mərkəzimiz olsa, biz orada güman edirəm ki, bu məsələlərə biz baxa bilərik, yığa bilərik, onu toplaya bilərik, ona çalışırıq. Bax, mədəniyyət mərkəzinin yaranması təşəbbüsü bir çox xalqlar tərəfindən irəli sürülür və özləri yaradırlar bunu. Yəni, bunun üçün hər hansı bir inzibati təhdid yoxdur, mən elə düşünürəm. Yəni, bürokratik əngəl də yoxdur. Məsələn, biz bir neçə xalqın nümunəsində və biz bu layihə çərçivəsində deyək ki, Azərtat Mədəniyyət Mərkəzinin sədri ilə davamlı olaraq ünsiyyətliyik. Onun digər icmalar, buduq xeyriyyə cəmiyyəti var, fəaliyyət göstərir və talış deyək ki, icması fəaliyyət göstərir və bunlar da Azərbaycanda bilirsiniz, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi var ki, onlar gedib orada
qeydiyyata düşürlər. Yəni bu qeydiyyata düşmək çox çətin gəlməsin sizə də. Gedir Ədliyyə Nazirliyinə hər hansı bir icma yaradır və icmanı aparır orada qeydiyyata salır ki, mənim belə bir icmam var. Siz niyə bu indiyə kimi bu təşəbbüsdən çıxış eləməmisiniz? Təxminən demək 1992-ci ildə biz belə bir müraciət artıq Sovet hökuməti ləğv olunmuşdur. Onda müraciət elədik və bizə müsbət cavab vermədilər. Dedilər ki, ləzgilər üçün yaratmışıq, siz də ləzgi dil qrupuna aidsin və qeyd etdim ki, axı bu cür yanaşma düzgün deyil. Yəni 93-cü ildən bu günə xeyli vaxt keçir. Türk dilli xalqların hər birisinin öz respublikası, yəni, mədəniyyəti, o müddətdən hər bir şey sonra var. Siz yenə yəni, müraciət eləmisiniz? Ondan sonra müraciət hazırlayırıq, amma hələ müraciət bu yəni, özünüz bir az tənbəllik eləmisiniz. Bəli. Özünüz tənbəllik eləmisiniz. Mən düşünürəm ki, güman edirəm ki, nəsə müsbət nəticə əldə edərsiniz. Çünki mədəniyyət mərkəzi halında, icma halında siz xalqınızın ənənələrini daha çox yaşada bilərsiniz və Azərbaycan multikultural dövlətdir və düşünürəm ki, bu sahədə də heç bir problem olmamalıdır. Siz həm də əlifba ilə bağlı kifayət qədər araşdırmalar aparmışsınız, amma məndə olan məlumata görə mən də bu sahə ilə uzun müddətdir məşğul olan biri kimi deyə bilərəm ki, Saxur əlifbası bir neçə mərhələdə dəyişikliyə məruz qalıb və bu dəyişikliyə məruz qalmaq da Saxur mənşəli, Saxur əsilli, Saxur kimliyi olan insanlar tərəfindən olunub da. Məsələn, deyək ki, Cuma Məmmədov bir əlifba qoyur ortalığa, Qüdrət Əhmədov digərini qoyur ortalığa. Siz onu bir, belə deyək, birləşib toplu alında bu əlifbayın hazırlayanlar, Saxurları təmsil edən şəxslər ki, vaid bir əlifba ortaya qoya bilmirsinizmi? Düz buyurursunuz, əlbəttə, biz bir-birimizdən fərqli, ayrı, belə dil itməsin deyə, mən o baxımdan eləməmişəm, sadə dili qorumaq baxımından çalışmışam, bir qədər bunu nəzərə alıb, nə isə qeyd edeyim, istər şiir formasında, istər hikayə, onu qoruma. Amma əlbəttə, biz onu ümumiləşdirəcək, vahid əlifbanın olması çox vacibdir, məktəblərdə tədrislər ancaq o üsulda getməlidir, sonraki yazılar da, mətin hekayələr, kim nə yazırsa, şiir sistem bəsləsin, təbiidir ki, o formada gəlir. Vahid əlifbanın olması vacib əsas şərtlərdən biridir. Aha, çünki vahid əlifba hazırda mənim bildiyimə görə, Qüdrət müəllim də etiraf elədi ki, ən böyük kənddə bir 4-cü siniflərdə Saxur dili tədris olunur. Və siz o əlifbanı həm də Təhsil Elm və Təhsil Nazirliyində təsdiq elətdirib, mənim bildiyimə görə həm də əgər tədris varsa, dərslik də var. Çünki bunun biri digərindən asılı olan məsələlərdir. Və həmən o əlifbaların bir 4-cü siniflər üçün, həm ibtidai siniflər üçün, ibtidai sinifdən kənar dərsliklərin hazırlanması da o əlifba üzərində getməlidir. Mən düşünürəm ki, Saxur icması, Saxur asaylı xalqını, etnik qrupunu bu kimi məsələlərlə məşğul insanlar da bu nəzərə almalıdır. Bəli. Birinci növbədə bizə milli kadr lazımdır o dili bilən və eyni zamanda dili, ədəbiyyatı yaxşı bilən mütəxəssis kadr lazımdır. Mən isə elə bil ki, əlavə bir mütəxəssis ki, mən əslində coğrafşınasam, hidroloji sahəsində işləyirəm. Yəni, o sahədə çalışan yoldaşım, mənim üçün əlavə bir sahədir. Yəni, o mədəniyyətimizi, dilimizi qorumaq üçün qələmə almışam. Yazılı formada qələmə almışam ki, heç onun bir izi qalsın baxımdan. Bu baxımdan eləmişəm onu. Şübhəsiz ki, əlbəttə, Milli Mədəniyyət Mərkəzi yaranandan sonra bunlar hamısı ortaq bir vəziyyətdə olacaqdır. Şəbəcə ki. Qüdrət bəy, Azərbaycan multikultural dövlətdir, istər o milli lider Heydər Əliyevin dövründə, məsələn, 93-cü ili xatırlatdı Cuma müəllim. Mənim yadımdadır ki, daha doğrusu oxuduqlarımdan belə bir qənaətə gələ bilirəm ki, 93-cü ildə Azərbaycanda yaşayan azsaylı xalqlar sünnətdə maddi yardımlar da göstərilirdi. Hansı ki, icma halında birləşən, indi dövlət Saxur icmasında kimə pul ayırsın? Bu da qəbul edilən deyil. Fərdi şəkildə, fərdə dövlət pul ayırmır. Dövlət hər zaman ümumi bir amal uğrunda, mərkəz formasında fəaliyyət göstərən qruplara pul ayırır. Mən yadımda 93-cü ildə Heydərəvin təşəbbüsü ilə, Səran Cami ilə Azərbaycanda yaşayan azsaylı xalqlara
Hətta maddi yardımlar da olunurdu. İndi mənim bildiyimə görə hətta multikulturalizm mərkəzi var, bu istiqamətdə fəaliyyət göstərir, xalqların ədəbiyyatının çapında dəstək olur, kitablarının çapında dəstək olur, tədbirlərin keçirilməsinə yardımcı olur və ilaxır və s. Çünki biz multikulturalizm mərkəzinin şöbə müdürün burada bizim qonağımız oldu və o da qeyd elədi ki, xalqlar müraciət eləyəndə təbii ki, biz onlara baxır, nəzərə alır və texniki yardım, ən azı texniki yardım göstəririk. Azərbaycandakı mövcud multikulturalizm siyasəti dövlətin asılı xalqlara yanaşmasın. Qəbul edirsinizmi? Yəni, bu siyasətdən razısınızmı, saxur izması olaraq? Əlbəttə ki, razıyıq. Azərbaycan dövləti həmişə, Sovetin vaxtında da, indi o hər yerdə deyilir, çünki Bakı beynəlmələr şəhər olub, paytaxtı. Ona görə də həmişə biz burada yaşayan az xaylı millətlər bu siyasətdən razıdırlar, əlbəttə ki. Ümumiyyətlə, məsələn, bir saxur olaraq, deyək ki, siz saxur dilində danışırsınız, ətrafdan hər hansı bir narazılıq hiss edirsiniz? Heç vaxtı. Mən 44 ildir Bakı şəhərində yaşayıram, elə bir şey hələ hiss eləməmişəm. Yəni, dilin işlədilməsində, qorunmasında, fərqi təşəbbüslər, heç vaxt ətraf tərəfindən şey, narazılıq, heç vaxtı qarşılanmamışam. Mənim də hər millətdən vardır, dostlarım da var. Hamısından da münasibətim həmişə yaxşı olub. Heç bir belə bir problemdə təkcə Azərbaycanda deyil və təkcə deyək ki, bir xalqın nümunəsində mən bunu demirəm. Ümumiyyətlə, əyalətdən meqapolislərə, böyük şəhərlərə daşınan dil həmişə itir. Bu bir qaydadır. Bu saxur dili də ola bilər, bu Azərbaycan dili də ola bilər, bu digər dillər də ola bilər. Məsələn, bu dilin qorunmasında, məsələn, Bakı şəhərində yaşayırsınız. Ən azı ailə daxilində saxur dilini qoruyub saxlaya bilirsinizmi? Bəli. Evdə sırf hamımız saxur dilində danışırıq, söhbəti yox. İndi dost tanışdı ki, yəni bilirlər ki, biz saxuruq, yəni aramızda elə dostluq münasibətlər var. İstər Azərbaycanlı olsun, istər ləzgi olsun, fərq etməz. Cümə müəllim, sizlə davam edək. Siz alimsiniz və kifayət qədər elmi dairələrdə, tədbirlərdə, konferanslarda iştirak edirsiniz. Saxurlarla bağlı daha kimlər, bax sizin kimi kitablar yazır, qəzetlərdə çıxış eləyir, jurnallarda çıxış eləyir? Saxurlarla əlaqədar bizim ən qədim yazıçılarımız, şairlərimiz, bax bu təqvimdədir və hazırki dövrdə də davamçıları var. Mən Məşərif müəllim bayaq qeyd etdim ki, xüsusilə o yazır. Xüsusilə o məsələlərini hətta Məşərif müəllim əlifba məsələsində bəli, onun sayəsində orta məktəblərin əlifbası var. Bax, sizin yazdığınız əlifba ilə, tərtib elədiyiniz əlifba ilə, Məşərif müəllimin tərtib elədiyi əlifbada fərq nədir? Hərf sayı çoxdur, azdır, hərf yoxsa yanaşma? Hər sayı çoxdur və mən mümkün qədər çalışmışam ki, sadəliyə doğru gedəm. Yəni, hər hansı bir kənar şəxs hərfin arxasında onun mənasını axtarır. Amma ingilis dilində, alman və digər Avropa dillərində iki qoşa hərf, bəzən üç qoşa hərfin bir səs kimi səslənməsi mənə belə gəlir ki, oxucu üçün çətindir. Ona görə mən çalışmışam, əsas üstünlüyü Azərbaycan dilində əlifbanın səsləndiyi formada da öz əlifbamızı səsləndirəm. Məmməd Şərif müəllimdən başqa, digər bax bu göstərdiyiniz bu təqvimdə yəqin ki, saxur asaylı xalqının daha öndə gedən nümayəndələridir. Və bunların saxurların sosial mədəni inkişafının yaşadılması istiqamətində fəaliyyətlər nədən ibarət olub? Bax, siz kitab yazmışsınız, yazmağa da davam edirsiniz. Məhəmməd Şərif müəllim Zaqatala da bu fəaliyyətin bu və digər mənada davam elətdirir. Qüdrət müəllim deyək ki, ənənələri dilin qorunmasında fəal iştirak edir. Bax, bu göstərdiyiniz insanlar tarixin bu və digər mərhələsində, dövründə saxurlar üçün, saxur adət ənənələrinin, saxur dilinin, saxur mədəniyyətinin qorunması üçün hansı təşəbbüslərdə çıxış ediblər? Birinci növbədə dilin qorunması ilə bağlı olubdur. Təbiidir ki, o saxur dilində şeir, hekayə, hər bir şey yazanda, yazılı surətdə yazılanda onu qorumaq daha asandır. Şifahi formada ifadə eləyəndə onun ömrü azdır.
Ona görə hamımız çalışırıq ki, yazılı formada həmən şeirləri yazaq. Bir elələri var, misal üçün, şeirə üstünlük verir. Elə yoldaş var, məsələn, deyək ki, atalar sözlərinə, eləsi var tapmacalara. Yəni, Azərbaycan mədəniyyətində hansı folklor formaları varsa, ona da bəli nümunələr varsa, biz də onu çalışırıq, riayət edirik, o cür sahədə dilimizi qoruyub, saxlayıb, inkişaf elətdirək bir növ. Və üstünlüyümüz, ancaq o da bizim başqa nəyimiz, məqsədimiz yoxdur. Yəni, məqsədimiz adət ənələri saxlamaq, sonra folkloru saxlamaq və dili saxlamaqdan. Məqsədimiz ancaq var. Bax, bu ümumilə məqsədlərin istər Zaqatalada, istər digər Saxurların yaşadığı yerlərdə, həyata keçirilməsində sizə hər hansı bir maniyyə varmı? Yox, elə bir ciddi maniyyə yoxdur. Ümumiyyətlə, hesab edirəm ki, gələcəkdə bütün o çatışmayan cəhətlər aradan qalxacaq. Şübhəsiz biz gözləyirik Milli Mədəniyyət Mərkəzinin yaranılması. Yəni, bu da sizin özünüzdən asılı. Bəli, bəli. O yaranandan sonra güman edirəm ki, elə bir milli bizim çətinliyimiz olmayacaq. Böyük ümidlə ona baxırıq təbiidir ki. Bax, mən sizin şəxsən Cuma Məmmədov kimi fəaliyyətinizi izləyəndə baxıram ki, davamlı olaraq mətbuata çıxırsınız, Azərbaycan mətbuatında. Bu sahə ilə məşğul olan, məsələn, Multikultural Azərbaycan saytı mən sizə göstərdim. Sizin xəbəriniz olmadan biz sizin yazınızı vermişdik. Digər Azərbaycan dilli nəşrlər sizin mediada vermək istəyiniz materialların yayımına şərait yaradır. Azərbaycan mətbuatının Azərbaycanda yaşayan xalqlara göstərdiyi münasibət sizi qane eləyirmi? Qane edir. Və digər, məsələn, təkcə saxurlarla bağlı deyil, qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi var, bilirsiniz. Və bizim hazırda sizin elədiyimiz söhbət də həmin təşkilatın layihəsi çərçivəsində həyata keçirilir. Təxminən ildə 10-15 layihə ən azı Azərbaycanda yaşayan asaylı xalqlar, etnik qruplar, milli azıqlarla bağlı olur. Məsələn, deyək ki, bizim təşkilat ötən il kilsələrlə bağlı, Azərbaycanda mövzu olan kilsələrlə bağlı böyük bir film hazırlamışdı. Bu il deyək ki, bu formatda layihələr həyata keçirir və davamlı olaraq dövlətin sifarişi ilə biz bu kimi işləri həyata keçirdirik, bu kimi layihələr həyata keçirdirik və bütün bunlar da Azərbaycanda yaşayan xalqların sosial mədəni inkişafının yaşadılmasına, öyrənilməsinə hesablanıb. Məsələn, daha çox siz bu kimi tədbirlərin keçirilməsi istiqamətində hansı işlərin görülməsini istəyərdiniz? Məsələn, saxurlarla bağlı, tatlarla bağlı, qırızlarla bağlı və digərləri ilə bağlı. Məsələn, Azərbaycan mediası və qeyri-hökumət təşkilatları, hansı ki bu sahə ilə məşğuldur, daha çox bax, bu xalqların hansı tərəflərini öyrənməlidirlər. Mən indi bu layihə çərçivəsində sizi dəvət elədim. Biz saxurların əlifbasın, dili, mədəniyyətin, adət ənənələri, bu da bir izdir. İndi biz bunu sosial şəbəkələrdə, YouTube kanallarımızda yayımlayacağıq və insanlara çatdıracaq. Məsələn, mənim üçün maraqlıdır, saxur olaraq, bir alim olaraq, siz necə hesab edirsiniz? Biz daha hansı sizin tərəflərinizi öyrənməyə meyilli olmalıyıq? Əlbəttə, bizim qədim abidələrin bərfası da əsas şərtlərdən biridir. Xüsusilə, əvvəlki dövrdə Azərbaycanda olduğu kimi, elə biz saxurların məşğunlaşdığı ərazilərdə də qalalarımız olubdur. Amma o qalaların heç birisi bərpa olunmayıb. Mən istərdim, misal üçün, şəxsən kəndimizin, Gözbaraq kəndinin arxasında dağ zirvəsi var, hündür dağ zirvəsi. Belə adlandırım ki, olduğu kimi Armatiyan adlanır, Armatiyan. Amma doğrudur, mötərzə daxilində güllük yüksəkliyi adlandırır, amma əsil adı Armatiyandır. Onun üstündə pəri qala adlanan qala var, əsil qala. Amma Çardaqlar kəndində olan qala isə o qalanın filialıdır. Sadəcə olaraq. O bərpa olunsa daha yaxşı olur. Çünki o böyük hadisələr orada, misal üçün, nənəmin, rəhmətlik nənəmin danışığına görə orada, misal üçün, Pəri xanımın başına gətirilən oyunlar hamısı orada olubdur. Ona görə istərdim mən o qala. Özü geniş ərazi tutur. O qala, o bərpa olunsa daha yaxşı olardı. Və ondan sonra bir qədər kələr tərəfə zirvəyə doğru geçsək, orada şeytan qala adlanan qala da var.
o da bərpa olunsa daha gözəl olur. Əlbəttə bizim qədim mədəniyyətimizdir, təbiidir ki, onları memarlıq baxımından görmək istərdi ki, o qalalar. Və eyni zamanda Qum kəndində böyük bir qala var, o da bərbad vəziyyətdədir. Aldığım məlumatlara görə o qalanın ancaq müəyyən xarabalıqları qalıbdır. Bərpa olunsa gözəl olar, əlbəttə Azərbaycan mədəniyyətini tam zənginləşdirər, məncə. Bu baxımdan bəsdir. Saxurlar müasir dövrdə, Qüdrət müəllim, indi məsələn sizin kənddə nə işlə məşğuldurlar? Yəni daha çox əkinçilik, təsərrüfat, maldarlıq, heyvandarlıq. Bugünkü gündə demək olar ki, nə bilim, cavanlar çoxu çıxıb böyük şəhərlərdə işləyir. Rusiyada, Rusiyaya gedirlər, çörək dalınca. Yəni torpaqdan belə deyəndə bizim sırf yaşadığım doğulduğum Suvagil kəndində deməli adam başına 3 sot torpaq düşür. Yəni torpaq məsələsi biraz bizdə problemdir. Ona görə cavanlar da gedir qazanc dalınca Bakı şəhərinə. 6000 əhalisinin bəlkə də 1000 nəfəri elə bu Bakı şəhərində tikintidə işləyir. Rusiyaya, Rusiyaya gedirlər. Yəni sırf kənddə bir müəllimdir. Yəni bir də dövlət işində əkinçilik, təsərrüfat, heyvandarlıq. Heyvandarlıq var. Bizdə yəni indi sırf mən deyim də sizə, Sovetin vaxtında sosialist əmək qəhrəmanı Minə Nəzirova neçə dəfə Ali Sovetin deputatı olub. Yəni böyük bir kolxoz olub o vaxtları Sovetin vaxtında 80 min elə bir 100 minə yaxın xırda boyduzlu heyvan olub. Yəni insanlar da yaxşı yaşayırdılar. Bizim yəni qışlağımız var idi, yaylağımız var idi. İndi onlar da yoxdur. İndi bugünkü gündə cavanlar da əziyyət. Yəni, sovetləşmədən sonra fərdi təsərrüfatçılığı bu kimi ənənələrə son qoydu. Yəni sizdə əkinçilik reliefə görə zəifdir, yoxsa ümumiyyətlə zaman reliefə yox. Dağ zəvətəyi torpağımız yoxdur. Aha, torpaq yoxdur. Yəni deyirəm bu kənddə bu dəqiqə hər adam başına 3 sot torpaq düşür. Bəs bu sənətkarın nümunələri, dulusçuluq və digərləri, ümumiyyətlə, Cuma müəllim, saxurlarda bu məsələ necədir? Bəli, zərgərlikdən edim şəxsən mənim qaynatamın qardaşı, qaynatamın özü də zərgər oldu, yaxşı, məşhur zərgər. Sonradan bu sənətdən əl çəkiblər, işləməyiblər və eyni zamanda digər məsələlərlə də məşğul olmadan. Amma əvvəlki dövrdə doğrudur, xırda sənətkarlıqla məşğul olan çaxurlar hazırki dövrdə artıq o çərçivədən kənara çıxıb elm sahələrində geniş onların mövqeləri, məsələn, neçə-neçə doktorun oğlumuz var bizim, eyni zamanda akademikimiz var. Misal üçün, Səlim Cəfərov dilçilik sahəsində dövlət mükafatı laureat 1972-ci olmuş, tanınmış belə bir bizim dilçimiz var. Mən şəxsən bunu göstərmək istərdim. Akademiklərimiz də, bu da akademik Harun müəllim, o da dilçilik sahəsində olan və bununla hərbiçilərimiz də var. Generaldan etibarən, yəni ta ümumiyyətlə bütün hərbi sahəsində mütəxəssislərimiz də var. Müəllimlik peşəsində, həkimlik peşəsində, sonra həm qeyd etdiyim ki, yenə hərbi sahə, yəni bütün sahələrdə saxurlarında öz sözünün deməyi bacaran insanlar yetişiblər, var. Təşəkkür edirəm hər birinizə, biz bu günləri. Qeyd elədiyim kimi, kamilli vətəndaşların hüquqi maarifləndirilməsi İctimai Birliyinin Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin yardımı ilə həyata keçirdiyi Azərbaycanda birgə yaşayış asayil xalqların sosial-mədəni dəyərlərinin təbliği istiqamətində tədbirlərin təşkili layihəsi çərçivəsində Azərbaycanda birgə yaşayış mövzusunda saxurları müzakirə elədik və mən düşünürəm ki, biz bu müzakirədə saxurların müasir dövrdə sosial-mədəni inkişafı ilə bağlı tamaşaçılarımıza informasiya verə bildik. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Təşəkkür edirəm. Dəvətə görə çox təşəkkür edirəm. Çox sağ olun. Məmnun olduq sizin bu bizi dəvət elədiniz. Yəqin ki, Azərbaycanda yaşayan xalqlar da saxurları bugündən etibarən sizinlə nəyinə televiziya kanalı tanımağa başlayacaqlar.
Əziz dostlar, sağ olun, sağlıqla qalın.